Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan birinci videomuzun çəkilişinə başlamışız. Ustalarımız bugünlərim qonşunun həyətindən bir gözəl beçə solpa tapıb gətirdilər. Qəlbidən görmüşdü ya onu. Elə? Yuxarıdan nax görkü, ona görə seçim elədik ki, o çalxorzu bir yiyəcəyik. O da qismət oldu yedik. Eləmi? Ama bak ya, beçə deyir, beçə. İstəyirəm bir misal çəkin, ama izləyicilər deyir, ustalar yemək yiyəndə danışma. Ona görə də qalsın soruya. Deməli, dəyərli izləyicilər, dünəndən səhhətimdə baş verən təzyiqlə bağlı bugün demək olar ki, halsızam. Sağ olsun ustalarımız bizi bu qədər bugün yoruqdular ki, bir materialın dalınca 3 dəfə getmişəm, hələ də bir tərəfə çıxarda bilməmişəm. Bir sözlə, dəyərli izləyicilər, birinci çəkilişimizi qısa edib, ikinci və üçüncü çəkilişimizdə görülən işlərlə bağlı sizlərə məlumat verəcəyik. Hal-hazırda evimizin dam örtüyü demək olar ki, yekunlaşmaq üzrədir. Ustanın dediyinə görə 2 saatlıq, ola bilər 3 saatlıq işimiz qalıbdır. Bəli, elektrikin verilişi fasilələrlə verilir. Yəni, demək olar ki, 10 dəqiqə verilir, 10 dəqiqə kəsilir. Yəni, yenə də generatorun gücündən istifadə edirik, özünüzdə baxsanız, şahid olarsınız. Deməli, ustalarımız, əzizləyicilər, yüksək sürətlə işlərin havanın isti olmasına baxmayaraq görürlər. Bax, bu günlərin dəyərli izləyicilər, adi bax bu materiala görə mən məcburam 2 dəfə lider inşaata gedəm. Gördüyünüz kimi, bax burada sixdə rəngini düzgün tutmuyubdular. Ona görə mən məcburam bir də gedəm bu materialları əlavə gözləyəm hazırlasında. Bir sözlə görüb götürə biləcəyik. Bəli, dəyərli izləyicilər, gördüyünüz kimi evimizin tam örtüyü demək olar ki, yekunlaşdırdıq. Bir dənə qalan guşəsini onda Allah'a köməkliklə ustalarımız 2-3 saat ərzində tam vurub başa çatdıracaqdır. Dəyərli izləyicilər, bizim hesabımıza göndərilən yardımlarla bağlı indi məlumat verə bilməyəcəyim, çünki vaxt edə bilmirəm, kitabı oxuya bilmirəm, daha doğrusu WhatsApp-ı oxuya bilmirəm. İnşallah ikinci, ola bilsin üçüncü çəkilişimizdə səsləndirəcəm kimlər bizə vəsait göndəribdir. Və onu qeyd edim ki, dünənlərim, deməli, Mətanət bacının bildiyiniz kimi dəyərli izləyicilər, deməli, Azərqaza 120 manat borcu var idi, sağ olsun bizim Əli balamızın atası həmən borcu da bağladı və əlavə olaraq 130 manat. Bir sözlə, 250 manat Mətanət bacının, deməli, Azərqaza olan borcunu bağladı. Yəni, hal-hazırda Azərqazın 130 manat, deməli, Mətanət bacıya borcu var. Bu günlərim, dəyərli izləyicilər, doğum günü olan insanları, ailəmizin doğum günü olanları təbrik edirik. Bu günlərim bizim böyük ailəmizə yeni körpə dünyaya gəlibdi. Gözəl balamızı bu günlərim təbrik edəcəyik. Deməli, Xırdalandan Vəlidir. Deməli, ordumuzun daimi üzvü Elşən qardaş bir xahişim var. Bugün bacım qızının övladı olubdu, adı Rauldu. Bəli, dəyərli izləyicilər, bu günlərin bizim bir gözəl Raul adlı balamız dünyaya gəlibdi. Yəni, bu qardaşın demək olar ki, bütün qohum əqrəbəsi bizim daimi izləyicimizdir. Hətta bizim xeyriyyə işlərə bütün qohum əqrəbələr, yəni hər biri maddi yardımlar göndərdilər. Gözəl balamızın təbrik edib, Allahdan gözəl balamıza uzun ömür, can sağlığı arzu edirik. Və mən, dəyərli izləyicilər, bu günlərim xüsusi bir müraciət edəcəm bütün bizim böyük ailə üzvlərimizə. Hər birinizdən xahiş edirəm, dəyərli izləyicilər, bildiyiniz kimi bizim xeyriyyətçi bacımız, könül bacımız bir neçə vaxtı xəstəlikdən əziyyət çəkir. Bacının, deməli, əməliyyat olunmalıdır.
əməliyyat üçün də təxminən 2000 manata qədər vəsait tələb olunur. Hər birinizdən xahiş edirəm, dəyərli qardaşlar. Bugün, sabah, yəni bu 2000 manatı cəmliyənə qədər dəstək olasınız. Hər birinizdən xahiş edirəm. Və könül bacında inşallah sağlamlığına qovuşsun. O da bizim bax, bu xeyriyə işləri həmişəki kimi sevə-sevə izləsin. Ümid edirəm ki, dəyərli izləyəcək və söz verirəm ki, hər birinizə sabah axşama qədər mən səslənəcəm ki, əziz böyük ailə üzvlərimiz artıq könül bacıya əməliyyatı üçün nəzərdə tutulan 2000 manat tamamlanıbdır. Təxminən 500 manat vəsait var hesabımızda. Ola bilsin 500 manatdan biraz artıq, biraz əskik vəsait var. İnşallah yerdə qalan 1500 manatı da həmişəki kimi bizim xeyriyyə işlərə maddi yardım göndərən qardaşlarımız inşallah göndərəcək. Bildiyiniz kimi ölkə daxili hesab nömrəmiz var. Azərbaycandan kimlər vəsait göndərmək istəsə həmən hesab nömrəsinə göndərə bilərlər. Yəni 1 manatdan 10 manata qədər, 100 manata qədər kimin nəyə gücü çatır, fərq etməz məbləğin çoxluğundan, azlığından. Kimin qülbindən, kimin ürəyə istəyirsə könül bazını sağlam görsün, həmşəki kimi görsün. Onda bu günlərim hər kəs 1 manat və yaxud 5 manat, 10 manat öz büdcəsindən ayırsın ki, bu günləri mən bu vəsaiti xeyriyyəçi könül bazımız üçün ayırıraq. İnşallah dəyərli izləyicilər, ümid edirəm ki, xeyirxah ordumuz bu günlərim səfərbər olacaqlar könül bazının əməliyyat pulunu göndərəcəklər. Rusiyada yaşayan qardaşlarımıza müraciət edirəm. Hər zaman siz bizim bütün işlərə dəstək olursunuz. Dərhal reaksiya verirsiniz. Rusiyada yaşayan qardaşlarımız, hər birinizdən xahiş edirəm. Bugün kimin gücü nəyə çatır? İmkan daxilində bilirəm, çətin vaxtı vəziyyət o qədər də yaxşı deyil. Ancaq könül bacının gəlin bu günlərim bu düşdüyü çətinlikdən xilas edəyən. Sizlər çox insanları xilas etmişsiniz. Siz də çox işlərə nail olmuşsunuz. İnşallah könül bacında bu günlərin biz bu gün və sabah öz həmrəyliyimizi bildirib könül bacının yanında olmasını sübut edəcək ki, həqiqətən də könül bacı siz tək deyilsiniz. 51 minli ordu sizin yanınızdadır və bacımız da daha da sevinər, daha da şad olar ki, həqiqətən də xeyirxah ordumuz bacımıza qısa bir vaxtda necə dəstək oldular. Mən buradan bizim daimi izləyicimiz, hətta bizim həyətimizdə qonaq olmuş Raqif Rüstəmov əmimizə, Gəncə şəhər sakini əmimizə qucaq dolu salamı istəyimi çatdırıram. Əmi, Allah sizi var eləsin, Allah sizləri qorusun. Habil qardaşımıza Allahdan uzun ömür, can sağlığı arz edirəm. Allah Habil qardaşımızın qapısını açsın və dəyərli izləyicilər, elə istərdim burada. Deməli, bizim xeyriyyəçi qardaşımız, Ruslanın dostu bu günləri 1000 rubl Şəhliyər qardaş üçün göndəribdi. Deməli, dəyərli izləyicilər, Volqoqrad şəhərində yaşayan Mail qardaşımız da 1000 rubl Rafiq qardaş üçün göndərib ki, Rafiq qardaşı həkimə apararsınız bugün, ancaq dəyərli qardaş, bu günlərim hələ də vaxt edə bilməmişik. İnşallah, yəqin ki, sabahlarım Rafiq qardaşla görüşüb, Rafiq qardaşa həmən vəsaiti verərik. Əgər özümüz imkan olarsa, özümüz apararıq, olmazsa taksi ilə yola salarıq, gedər həkimə yoxlanışa. Deməli, Vladimirdən dəyərli izləyicilər, adını çəkilməsini istəməyən bir qardaş 1000 rubl Sadiq Bala üçün göndərib. Vladimirdən bir qardaş 1000 rubl Şəmkirli qardaş Günel Bala üçün göndərib. 5000 rubl da Ağzabədəli Nazim qardaş. Bunlar dəyərli izləyicilər, səsləndirmişəm, bunlara kitaba yazmışam və sabah Günel Balamızın evini tikintisi üçün növbəti bir maşın mişardaşı alacaq. Ola bilsin sabah, ola bilsin bir sü gün.
Belə, dəyərli izləyicilər, qısa olsa da çəkilişimizi çəkdim. Yəni biz hal-hazırda həyətimizə bax indi daxil olmuşuq. Özünüz də görürsünüz, saat 1-dir. İnşallah birinci videomuzu yekunlaşdırır və ikinci, üçüncü çəkilişimizdə də sizlərə görülən işlərlə bağlı məlumat verəcək. Tərtər şəhərində də olacaq, Günel balamızın da həyətində. Elnarə bacı ilə də telefon əlaqəsində olmuşam. Ustası bu günlərin hörgü işini tam yekunlaşdırıb təhvil verəcək. Allah sizləri qorusun, Allah Azərbaycanımızı qorusun. Hər bir izləyicidən də xahiş edirəm ki, videolarımızı bəyənsinlər. Videolarımızı paylaşın, daha çox insanlar bizim çəkilişlərdən xəbərdar olsunlar. Usta, qısa da olsa bir çolpa haqqında bir sizə məlumat verim. Biz olan əhvalat deyim. Görürəm ki, yeyib qısarmışsınız, ona görə də bəlkəm də izləyicilərimiz inciməz. Deməli, bu qabil yoxdur bizim bu... Kərm. Yoxdur. Cəmil Laynoğlu Qabil. Mamedov gedir də o. Mamedov Qabil, Xəyyəm kişi, bir də Qəcər Şəmiyevvəli. Bunlar pres yığılmışlar. Elə bir Qabil ilə Xəyyəm kişi fəhlə kimiymiş. Bu Vəli də traktorist kimi. Bu rəhmətli Şükür Əmirlinin həyətində gətirilmişlər presi. Nəysə, bunlar nahar vaxtına düşübdür. Bunlara qəşək 2 dənə xoruz çolpa kəsibdilər. Bax, elə bu qaydada bozbaşın. Ad boy ver ona sən bir dənə. Getdi uzun söhbətə. Hə, nəysə, bunu Xəyyəm kişi söhbət etsə daha maraqlı, daha ləzzətli olur. Deməli, bunlar elə bir 4 nəfər imişlər. Gətirib bunlara elə bir 2 dənə bulutda yemək qoyulubdur. İndi xoruzun çolpanın ən yeməli yeri 2 dənə budur, 2 dənə döşüdür, 2 dənə də o. Bu da gəlmişim o. Heç də, indi qoltuq, nə deyirlər ona, qoltuq dib budur deyirlər, nə deyirlər. Nəsə, birinci Qabil çəkəsi olubdur çolpanı. Qabil gözünə döndüyüm, 2 dənə bud götürüb, 2 dənə döşü götürüb, 2 dənə də nə deyirsən ona? Qənətdivi deyirlər. Qənətdivi nəysə. Bu Xəyyəm kişi Vəliyə baxıb, Vəli Xəyyəm kişiyə deyib, bunu niyə bir eləyibdir, burada 4 nəfər oturdu, 4 dənə yaxşı dişi var, 4-ünə bu götdü qoydu öz qabağına. Nəysə, Xəyyəm kişi, Vəli kişi çolpanı, nə bilim, qənədindən, quyruğundan götürüb, deməli, çəkiblər boşqaflarına. Bu Vəli ilə Qabil böyür-böyürə oturdu. İndi Qabil, Vəli 2 dəqiqədən bir deyirmiş ki, ay Allah, ay, itin yekəlinə baxıyım. Qabil yönü çürümüş, yəni deyirin, hanı, Qabil elə, hanı deyəndə bu Qabilin boş qabından bir dənə ət götürmüş. Nəysə, Xəyyəmşi deyir ki, bir 3 dəfə Qabilin fikrin yayandı, ay, atın yekəlinə baxıyım, bu Qabil də durulmuş dolu. Ay, hani, mən onu görə bilmirəm axı. Belə deyirmiş, Vəli kişi bir dənə bud götürülmüş. İndi Qabildən fərqli, maşallah, elə yararlı tikələr qaldı boş qabda. Buradadır. At suyu görür, su da atı görür. Burada fikrə nə lazımdır? Yiyəmdir. Şükür, yəni yeyirik. Doğancı o yediyimiz budur. Hava da qəşə istidi. Əşdən indi belədir də. Şükür. Oldu, nuş olsun. Bu da bir həyatdır. Bu da bir həyatdır. Nur Paşa əfəndi demiş.